Sualım var və müxtəlif sahələrin nümayəndələrinə, tamaşaçılarımızın suallarına yönəldirik. Bu dəfə bizim qonağımız xalq artisti Fatma Mahmudovadır. Biz onu komik rollardan daha çox tanıyırıq. Yəqin ki, indi bax, bu sual cavabda da səmimi olacaq Fatma xanım. Mən bilmirəm, Fatma xanım yoga ilə məşğul olur ya yox. Amma misal üçün, elə yaşlı insanlar var ki, yoga ilə məşğul olur. Bir dəfə məclislərin birində 1940-cı il təbəllüdlü yeri gəlmişəm. Daha bir xalq artistimiz, Niyaməddin Musayev. Nəmədin müəllimin 83 yaşı var. Dedim, mən tələsirəm, yoqamın vaxtıdır. Nə gözəl. Dedim, nə gözəl. Yəni, həqiqətən də onun belə bu cavan, belə bir şux qalmasının səbəblərindən biri də elə həmin yoqa idi. Fly yoqa idi, ya başqa növüydü, amma sənə halda yoqa ilə məşğul olmağın faydaları var. Görək, indi digər xalq artistimiz sualları necə cavablandırır? Sabahınız xeyir olsun, çox dəyərli tamaşaçılarımız. Telesəhər verilişinin bugünkü qonağı mən, Fatma xanım Mahmudova. Mənə elə gəlir ki, siz də məni sevirsiniz azdan çoxdan. Buyurun, mənim... Hə-hə-hə, onda bir də başlayayım. İnanın, mən sizinlə nəfəs alıram, sizinlə yaşayıram. İndi də sizdən gələn suallara istəyirəm. Əgər cavab verə bilsəm, verəcəm. Keçirik suallar. Adətən... Sənət adamları öz övladlarını davamçıları kimi görmək istəmir. Siz necə? Əgər mənim evladımın həqiqətən onun fitri istedadı varsa, istərdim ki, Nigar Tofiq mənim davamçım olsun. Elə davamçımdır, elə atasının da davamçısıdır. Çünki mənim ömür gün yoldaşım da Tofiq Qarayev çox böyük sənətkarıdır. Mən elə gəlir ki, Nigar hələ... Məndən də çox-çox-çox-çox istedadlıdır. Hə, qocaqmışam, mən neynirsiniz? Seriallar daha çox gəlir gətirir, yoxsa toylar xına yaxdılar. Mən yaradıcı insana, bu xına söhbətinin mənə qətiyyən dəxil yoxdur. Amma seriallara can qurban. Mən seriallarla həqiqətən səhnədə ki, o oynadığım rollarla bərabər demək olar ki, Seriallardan çox tanınmışam. Elməddin Cəfərova, dərin minnətdarlığımı, təşəkkürümü bildirirəm ki, seriallarla məni yaman sevdir bu kütləyə. İncimiyim məndən. Mən bu səhnədə öləcəm. Məşrubadın sözü olmasın, əlhəmdülillah, quş kimiyəm. Sualların içində deyərdim ki, ən gözəldir. Uğurlarınıza sevinənlər çoxdur, yoxsa paxıllığınızı çəkənlər. Elə mənim, bax, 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 bu yaşımda, bax, görürsünüz də, hələ mənim bir, o haradasa olar da, bir 20-25 yaşım, yaşım çoxdur də. Amma bu yaşımda təsəvvür edin ki, məni sevənlərim daha çoxdur, həqiqi çoxdur. Allah onların da canı sağ eləsin, sevinsələr də sağ olsunlar, sevinməsələr. Nə dedin? Qoy bunu da götürüm, ayarlıq, gör neçəsi qalıb, hansı rolun hələ də həsrətini çəkirsiniz. Ürəyim istəyən rollarımı yetərincə ifa eləmişəm. Heç kimə qadağa qoymurlar ki, yox, sən bu rolu oynaya bilməzsən. Mən durum deyim ki, mən Otello'da Dezdemona oynamaq istəyirəm. Bu düz deyil, axı, mən girən kol deyim. Mən heç əvvəllərdə onu oynaya bilməzdim. Nə olub mənə, kimin qızınla nəsliyəm? Həsrətində bir rolum qalmışam, bir rolum var. Albert Camus'un. Anlaşılmazlıq faciəsində ana obrazı və onu bugün də mən sevə-sevə oynayaram. 30 ildən artıq keçir, onun bir balaca sözü mənim yenə də yadımdadır. Görün, gözümü yumum götürüm. Hamını ürəkdən güldürən Fatma xanımı kim güldürür? Mən güldürmək asan deyil. Nigarın serialda ifa elədiyi o görüntülərə baxdıqca çox belə ürəkdən gülürəm. Mən istəyirəm ki, tamaşaçılarımızı təbii gülüşünə, təbii gülüşlərlə, gülüş vurulmasın, ey o gülüşlərin üstünə, özləri gülsünlər. Bilmirəm, mən nə danışdım, nə danışmadım, o yaxşı danışmadıqlarımı belə eləyərsiniz, yaxşı danışdıqlarımı belə eləyərsiniz. Əla olar, güləş, güldürək, hamınızı qucaqlayıram. Amma o danışa bilmədiklərimi qırıq kəsirsən, yaxşı. Öpürəm sizi, bağrıma basıram, salamat qalın.